Hər vaxtınız xeyr, hörmətli Neftçi Səvazarkeşləri, Neftçi mediada efirdədir. Yəni indi Neftçi o qədər də yəni möhtəşəm bir futbol oynamır. <laughs> Çünürəm yəni, sadəcə sizə son turdakı oyunda Sabal ilə oyunda də yəni düz o epizodlar yaradır, amma sizə hələ bu Neftçi deyən çempionluq oynayır. Bir oyunda 5-6 gol hesab olmalıdı. Yəni rəqiblərlə müqayisədə yəni o qədər də Neftçi möhtəşəm bir futbol oynadığını deyə bilmərəm, amma ötən mövsüm sonlarında daha yaxşı futbol oynuyurdu. Hazırkı vəziyyətdə Neftçi ümumiyyətlə çempionatə baxanda, ə, təqvimə də baxanda <laughs> komandanın ə, daha çox belə deyək, gol vurduğunu görürük. O heç kim müdafiədə də problemlər var. Hansı ki, o problemlərin nəticəsidir ki, Qəbələ ilə oyunda xal itirildi, doğunan azərkeşlər önündə Qarabağə məğlubiyyət və nəticə olaraq komanda hazırki durumda qismən də olsa özünə gəlməyə çalışır. Yəni ardıcıl 4 oyunda qələbə və xüsusən də ki, Neftçinin çempionatda səfərdə qazandığı xallar komandanın çempionluq yarışında birbaşa üstün cəhətlərindən biridir. Anton Kravatskunun gəlişindən sonra sol qanad futbolçu alınmada, sağ qanadda yəni düz yerli futbolçudur, yəni ona da uğurlar arzu edirəm. Gələcək kollecasında İsmail Hüseyn qardaşdır. Yəni bəzən e, səfərlər eləyirlər. Yəni heyət baxımından təbii ki, problem var. Sadə e, bildi mərkəz müdafiə müdafiəsi baxımından məncə sanam Ərbasov e, düz ola bilər anlaşma baxımından başlanılan Stanković və yaxud da Metselik halında hansı bir e, yəni tam uyğunlaşma olmayə bilər amma səhnə aldı yəni heyət baxımından bəzi problemləri var. E, Zaten yəni vurulan qollar da məncə yəni düz bütün komanda olaraq 11 nəfər olur bu qolu amma sənə o da hücum baxımından mən, mən düşünürəm ki, yəni elə bir ə, əksik nöqtələri yoxdur nefsiniz. Hazırda reystorumuz bizə bir xəbəri göstərir. İdman xəbər nöqtəsi saytından və xəyan saytından bir xəbər göstərir. Samir Abbasovdan müəmmalı qərar. 2 oyun qol vurdu, 1 aydan çoxdur oynamır. Söhbət Fəhimin Muradbəylinin artıq neçə 4 turdu. 4 turdu meydana çıxmamasıdan gedir. Son 4 oyunun heç birində fəhmin əsas heyətdə deyil, hətta sonradan belə meydana çıxmır. Yəni ə, Samir ab, bilmirəm indi həmindən aralanda nə kimi bir problem yaşanır və yaxud problem nədən qaynaqlanır, bəlkə gol vurur, ancaq oyunu Samir müəllimi qane eləmir, lakin istər-istəməz adamda bir sual yaranır da, hazır bizə yəni, bu məlumat daxil olarkən, deməli 4 oyunun heç birində əvəz etmədən belə daxil olmaması istər-istəməz insanda suallar yaradır, beynində suallar yaradır ki, yəni bir oyunçudan yaxşı oyun, daha sonra da qol gözləyirsən. Lakin oyunçu kifayət qədər də yaxşı oynamışdı, həmin istəyiriz zirədəki oyun olsun, istəsə də ondan sonrakı oyun olsun. Kifayət qədər yaxşı oyun oynadı, lakin ondan sonra əsas heyətə deyil, heç əvəzedici heyətdən belə, əvəz etmədən belə ey meydanə çıxa bilmədi. Olimpikostan oyunda yəni Neftçi komandasının bir sağ cənat üçün 3 üç dəfə də rotasiya olundu. Ömər Buludov Buludov səhv elədi. Halbuki çox yaxşı oyun gedirdi. Adam yəni Allah ilə danışa. Yəni səfərdə də yaxşı olanmışdı. Bakıda normal, qəşəng oyun gedirdi. Amma Ömər Buludovun yersiz bir səhvi, Hı -hı. daha sonra bilmirəm səhv elədiyinə görə ayağı tutdu Hı -hı. və yaxşı zədələndi. Çıxdı onun yerinə səfərləmsə fə haramış düşdü. Haramışdan sonra da İsmail Zülfüqar. Yəni deyirəm ki, sağ qanatta yəni gör sağ qanat üçün nə qədər ə, belə deyə də. Daha sonra İsmail Zülfüqarlı ə, belə deyək, Maqabillə oyunda səhv elədi. Yəni yerli uşaqlara düzdür şans vermək lazımdır. Bular hər zaman səhv eləməlidir ki, ə, yəni belə deyə də bişsinlər. Cəz burda maraqlı məqam roşun bizə nədir? Yəni bir afva istiqrar edir, amma doğrudur. Ola bilər ki, hər hansı bir e, yəni büdcə olmalıdır, bank e, məsələləri, e, bank təminatı olmalıdır, maddi-texniki baza amma... olmalıdır, aşağı yaş qrupları üzrə komandalar olmalıdır. Yəni amma məsələn adicə götürdüyü, yəni Azərbaycan elə yəni, milli komanda səviyyəsində bizdən reytinqi yuxarı olan komanda ölkələr var. Slovakiyadadır, Sloveniyadadır. Maltan özü olsun, biz də aşağıdadır. Yəni bizlə eyni gücdədir. Yəni o çempionatlara baxsın, yəni hansı bir komandanın 2 milyonluq, 10 milyonluq büdcəsi var. Ürşən illər də bu təbliğat gedir. Hətta yadımda ki, ötən il artıq bu cari mövsüm başlamamışdan öncə gözlənilirdi ki, 10 komanda olacaq. Hətta kompetensiyadan sonra gəlməli idi. Biz gözləyirdik ki, ən azı bəlkə Gəncədə və Tovuzda futbol Futbol və futbol başpolur və premyer liqada artıq onları görə biləcəyik. Ancaq nəticə itibara ilə biz nəyə şahidlik etdik? Yenə 8 komanda. Yenə 8 komanda yenə eyni qərarlar, yenə eyni formada oynunurlar. Limit məsələsi yenə də deyirəm milli səviyyəsində inkişaf üçün ə, limitin olması labüddür. Ancaq klub səviyyəsində inkişaf üçün təbii ki, legionerlərlə daha çox üstün verilməlidir. Çünki əgər komandalamız abro kuboklarda uğurlu nəticə istəyirlərsə, əgər komandalamızın belə deyək ki, Qarabağın təxtə çıxsaq ə, digər klublarımız da eyni uğuru uğurlu nəticəni təkrarlamaq istəyirsə onun üçün təbii ki ə, bu limit məsələsi ləğv olunmalıdır. Lakin istənilən halda ölkə futbolu yeni gənclər, yeni nəsil qazanmalıdır. Bu qazanc ə, bu qazancı da əldə etmək üçün limit keçərlı olmalıdır. Digər ki bizdə də limit var, ancaq keyfiyyət yoxdur. Yəni bizis keyfiyyəti, yoxdur, keyfiyyəti yoxdur. yoxdur. Yəni üzə çıxmır. Üzə çıxanlar da görürük ortada da hamsı. Yəni bu və digər formada meydanda ola ola itbat olurlar. Yəni bu günkündə Neftçi ki 12-ci pillədə heç bir problem yoxdur. Onlar artıq çempiondudlar. Çempionluğu, yəni qızıl medalını demirəm, artıq bu günkündə İsmail Zürfuqardı düzü soxtan oynayır, amma Müsəl Əsgərov artıq əsas komandada oynayır və yəni çox bəyənilən futbolçulardan biridir. Və maraqlı məqam odur ki, görəsən yəni bizim futbolçular verə yəni, gənc futbolçular bu günkündə ancaq ya sağcuna, ya solcuna, ya da ortada da dayaq yarımda fəssi futbolsalar çıxır. Yəni bir kreativ düşüncəyə uyğun bir futbolçu çıxmır. Amma bu günkü yəni Müsəl Əsgərovu yəni Həqiqətən də çox sevindim çünki Kreativ Sezar Meza Kole kimi futbolçudur da. Yəni, o barədə yəni mən də Neftçi üçün yəni hazırkı durumda yəni son pillərdə pillərdə olması yəni o qədər də yəni problem deyil əsludur ki, əsas komandaya futbolçular verirlər. Asım Əlizadə ötən mövsüm ordaydı. Vüsal Əsgərov, İsmail Rəfqarlı, səbəb Rıza Rıza da olmalı idi. Yəni əsas ə, yəni işlərin mədə ödəmlər var. Kamran Ədizadə, Rıza Ədizadə. Bəli, bəli, onları deyirəm. Yəni ə, Camran indi soxdan ordadır amma əslində e, e, Dağbərdən e, da gəlib də ikinci heyətdən gəlib. Yəni məncə Neftçi 2 yəni işin çox yaxşı görür və Mahmud Qurbanov da yəni işin nöqtəsindən çox yaxşı gəlir. Həm də ki, yəni nəticə baxımından da məncə hələ mövsüm təzə-təzə başlayır. Yəni indidən yəni, elə bir söz demək olmaz. Hələ mövsümün sonunda çox var. Bilirsiz, az öncə siz Neftçi 2-nin nəticələrinə toxundunuz. Ümumiyyətlə bir iki kəlmə o barədə demək olar ki, Neftçi 2 ümumiyyətlə nəticə vermək onun qarşısına şərt kimi qoyulmayıb. Onun funksiyası əsas komandaya yeni yeni oyunçular yetişdirmək və üzə çıxartmaq əsas heyətə cəlb etmək. Bəlkə şeir də səhnədə məcəllə. Kifayət qədər də mən də elə fikirləşirəm. Ancaq ümmi götürəndə Can Edib Yazın bu açıqlamasına gəlincə 8 komanda var. Bu 8 komanda olmanın problemi biz jurnalistlərdə deyil, nə də azarkeşlərdə deyil. İllərdir dediyimiz, illərdir yazdığımız hər kəsin az qala Azərbaycan futbolu haqqında danışanda hər kəsin gəlməsinin biri budur ki, bölgələrə futbol qaytmalıdır. Bu gün əgər Azərbaycan milli səviyyəsində uğur qazanmaq istəyirsə, azacıqda olsa bölgələrində futbol, bölgə futbolunda burada böyük rolu var. Sumqayıt 4 oyunudur. Artıq gol vurmur, nətcə mm -hmm. qazanmır. Nətcə qazanır bir neçə heç heç eladı bu 4 oyunda, amma demək olar ki 4 oyunda gol mm -hmm. vurmur. Bu baxımdan Neftçi üçün bu mənfi mm -hmm. məqamdır. Çünki sabah Sumqayıt acdır, nəticəyə acdır, artıq istəyir ki ən azı bu durumdan çıxmaq üçün onlar hər oyunu tramplin gözü ilə baxırlar ki biz bu oyunda nəticəni qazansaq ən azı bu oyun artıq vəziyyəti düzəltməli bu olmayanda o bir oyun nəticə bu baxımdan hə neçə üçün başağrı ola bilər ancaq bir yandan da müsbət müsbət məqamda ondan irəli ondan müsbət məqamda ondadır ki Sumqayıt hazırki durumda ən iş dövrünü yaşayır Yəni bu vəziyyətdən mütləq şəkildə istifadə etməlidir. Hələ-hələsə çempionluğu oynuyursansə və Qarabağ-a cüzi də olsa irəli buraxmırsansə xal baxımından mütləq şəkildə sən Sumqayıt səfərindən qələbə ilə qayıtmalısan. Çünki əgər Qarabağla Neftçinin xal fərqi böyüyərsə Neftçini bərpa etmək çox çətin olacaq. Baxmayaraq ki, aralanda oyun var. Və bir var, sonda sənin də fikirlərinə alar. Bir də deyə biləyəm, Debyazı söz deyim, yəni Debyaz belə Azərbaycan yerində çox yaxşı başlamışdı, yəni belə fikirlərlə, amma get-gedə artıq o əvvəlki məqsədin başlanıb bəhanələr, yəni uydurma, bu da heç xoş deyil, amma gələndə daha ideal danışırdı, amma artıq keçmiş baş və hazır baş rəhbərlərimiz kimi belə deyək, bəhanələr axdamağa başlayır. Neftə gəncə milli fasiləsi var hələ. Sumqayıtın ayın 17-si olacaq Sumqayıtla səfər. Bəli, Sumqayıtın demək olar ki, yəni maraqlı məqamdır. Əş heyətin, əsəriyətin milli komandada yer alır, halbuki 4 oyunda qalib gələ bilmirlər belə e, millidə millinin düşərgəsində necə olacaq millidən necə gələcək futbolçular tez-tez Qarabağ problemindən üzləşirdi yəni millidən gələn futbolçular zədəli olurdu və yaxud da fiziki baxımdan çatdıra bilmirdilər o mənə də mənzə nefsən çox futbolçu yetmir millik komandaya bu məndə Sumqayıtın da hazırda e, siyahını görürük Neftçidən Mərcəliyik və Əmin e, Mahmudov e, milliyə cəlb olunubdu millinin heyətində legionerlərdən də olmaq istəyə bilər ipsə öz ölkəsinə yol alar e, legionerlərdən Kane Məmlukların kəlinəyə məcəl almışdı. Yə, məncə neftçinin ki daha asan olar. Düz neftçinin üzərində Sumqayıt bir belə dəti tilsim kimi bir daim özərlərindədir. Həmişə təcərrübi dəyərlə bir xal fərqi varsa, yəni sən Sumqayıt səfərindən qalıb ayrılmağa məcbur olursan. Və Rəşən Sumqayıtı həmişə niyə göstərdik ki, hər komanda başarsı ola bilər? Çünki göstərdikləri oyunla amma bu mövsüm yəni elə bir oyun göstərə bilmirlər. Yəni istə ola bilər istətlər oyun getmir və ya hətta ola bilər əli qurbanında zədələnib. Amma tək problem mənim hüzumda deyil də komanda olaraq ə, əvvəlki Sumqayıtı görə bilmirik. O da bu növdən zəyif idi xal. Hə, mövsümün gedişində ola bilər düzəldəcəklər bunu. Çünki tez-tez belə bir şeylər olur. Əsasən qışdan sonra olurdu, amma indi daha tez başlayır bu problem. Əslində mən çox maraqlı oyun olacağını düşünürəm. Ə, amma necə Neftçilərin yəni, <coughs> Qalib Qəbriz yoluna o çempionluq yarışında <coughs> öz mübarizəsini davam elətdirəcəyini düşünmürəm. Yəni Sumqayıt hazırki vəziyyətdə onlara bir problem yarada bilcə.